Yararsız avtomobil işçilərinə yeni həyat bəxş edən mühəndis. İndi təqdim edəcəyimiz sujetimizin qəhrəmanı siyəzənli bir mühəndisdir. O, öz işi ilə yanaşı çoxlarının tullantı dediyi və istifadəsi bitincə atdığı, belə deyək, həmin məmulatları sözün əsl mənasında sənət əsərinə çevirir. Bir çoxları avtomobillərdən çıxan yararsız işçiləri zibilliyə tulluyur. Bəziləri isə onları yandıraraq məhv edir. Siyəzən şəhər sakini isə əksinə həmin şinlərə ikinci həyat bəxş edərək gördüyünüz bu sənət nümunələri yaradır. Qeyri-adi məşğuliyyəti ilə tanınan Siyəzən şəhər sakininin kolleksiyasında 60-dan çox müxtəlif cür sənət nümunələri yer alır. Sənətkarın əl işləri içərisində daha çox heyvan və quş fiqurlarından ibarət dipçəklər üstünlük təşkil edir. O bildirir ki, belə bir addım atmaqda əsas məqsədi bu kimi tullantıların ətrafa vurduğu zərərin qarşısını almaq və onlardan istifadə etməyin mümkünlüyünü göstərməkdir. Hər şey ilk dəfə Novruz bayram günündən başladı. Yəqin sizdə bu səhnələ tanış olmuş, olmamış olmazsınız ki, təkərləri yığıb yandırırlar, ətraf üfunət verir. Həmişə fikirləşirdim ki, bunlardan nə səbir gözəllik belə gəlsin və o vaxtdan da bu işlə məşğulam. Artıq 6 ildir ki, bu işlə məşğul olan sənətkar deyir ki, hər bir işin çətinliyi olduğu kimi bu işin də çətinlikləri var. Ən çox vaxt sərf elədim timsah olub, hansı ki, 3-4 dəfə onu söküb tezədən yığmalı olmuşam, əziyyətlə alınıb, nəhayətdə istədiyim kimi alınıb. 20 ildən artıqdır neft çıxarma sahəsində mühəndis işləyən qəhrəmanımız təkcə bu işlə kifayətlənmir. Şinlərə ikinci həyat bəxş edən sənətkar bununla yanaşı istifadə olunmuş rəqablarından da müxtəlif bəzək əşyaları və suvenirlər də hazırlayır. Cavid Yəhyayev hazırladığı bu əl işləri ilə 4-cü beynəlxalq tullantıdan sənətə sərgisində də iştirak edib. İnsanları təəccübləndirməkdə davam edən siyəzənli mühəndis gələcəkdə taxtadan küləklə hərəkət qurlar düzəltmək və bu sənəti daha da inkişaf etdirmək üçün biznes qurmaq niyyətindədir. Hürü Əliyeva, Emin Vakifoğlu, Space CSN.